Salam əziz şagirdlər. Bəldə Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhər Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin Nəzəriyyə şöbəsinin müəlliməsi Xəlilova Aygün. Bugün keçəcəyim dərs 2-ci sinif dərsliyi olan sadə intervalların dönümü dərsidir. Gəlin görək intervalların dönümü nəyə deyilir və sadə intervalların dönümü nəyə deyilir. İntervalların dönümü dedikdə interval səslərinin yeri dəyişməsi, yəni yuxarı səsin aşağı və ya aşağı səsin yuxarı aparılmasına intervalların dönümü deyilir. Sadə intervalların dönümü isə sadə intervalın zirvəsi yerində saxlanaraq əsas bir oktava yuxarı və ya əsas yerində saxlanaraq zirvə bir oktava aşağı aparılarsa və bunlar sadə intervalın dönümü deyilir. Və biz burada gördüyünüz kimi mən burada kiçik tersiya qurmuşam mi notundan və gördüyünüz kimi burada əsas mi notudur, son notu isə zirvədir. Və əsas bir oktava yuxarı aparıldığı nəticəsində böyük sekstə intervalına dönür və burada son notu əsas, mi notu isə zirvəyə çevrilir. Ancaq əvvəldə necə idi? Mi notu əsas idi, son notu zirvə. Döndükdə böyük sekstə intervalına dönür və döndükdə son notu əsas, mi notu isə zirvə sayılır. Və digər misalı göstərim sizə. Mi, sol notu. Mi, sol notundan kiçik tersiya qurmuşuq. Burada əsas mi notudur, sol notu isə zirvədir. Zirvə bir oktava aşağı aparılanda böyük sekstə intervalına dönür və dönmə nəticəsində sol notu əsasa, mi notu isə zirvəsinə çevrilir. Ancaq əvvəldə sol notu zirvə idi, mi notu əsas idi. Dönmə nəticəsində son notu əsas, mi notu zirvəsinə çevrilir. Ümumi qayda olaraq, intervallar döndükdə bir-birinə zidd olaraq, yəni kiçik böyüyə, böyük kiçiyə, xalis xalisə və artırılmış, əskidilmiş, artırılmışa, artırılmış intervallara dönür. Və hətta qısaca belə deyək ki, sadə intervallar sadə intervallara dönür. Hətta mürəkkəb intervallar da sadə intervallara dönür. Və biz burada gördüyünüz kimi əsas bir oktava yuxarı yazmışam. Mən burada intervaldan qurmuşam dönməsini. Ancaq əsası bir oktava yuxarı aparmışam, zirvəsinə dəyməmişam gördüyünüz kimi. Və xalis prima intervalı əmələ gəlib, dönümündə isə döndükdə xalis oktavaya dönür. Yəni, dediyimiz kimi qaydasında xalis xalisə dönür. Və burada da gördüyünüz kimi yenə əsas bir oktava yuxarı aparılıbdır zirvəyə. Toxunulmuyuqdur. Bu nəticədə belə böyük sekunda intervalı əmələ gəlir və kiçik septimaya həll olur. Yenə deyirəm, böyük kiçiyə həll olur. Və sadə intervalların dönümünün cəmi rəqəm sayı 9-a bərabər olmalıdır. Ton sayı 6-ya, ancaq dönüm sayı rəqəmi 9-a bərabər olmalıdır. Gördüyünüz kimi, hamısına baxası olsaq, hesablayası olsaq, 1-in üstünə 8 gələndə 9, 2-in üstünə 7 gələndə 9, 3-in üstünə 6 gələndə 9. Yəni, və burada gördüyünüz kimi xalis xalisə dönübdür, böyük kiçiyə dönübdür, böyük kiçiyə xalis xalisə, xalis xalisə və böyük kiçiyə yenə eyni qaydada. Bir də nəzərinizə çatdırım ki, əgər məsələn sizə deyirsə ki, septimanın dönməsi nəticəsində hansı interval əmələ gəlir, əgər siz tapmaqda çətinlik çəkirsinizsə, avtomatik beyninizdə tez düşünür ki, septima intervalı 7-ci intervaldırsa, 7-nin üstünə 2 gələndə 9 edir. Deməli, 2-ci intervalımız hansı olur? Sekunda. Demək ki, septima sekundaya dönür. Və burada da gördüyünüz kimi zirvə bir oktava aşağı yazılıbdır və mən burada əsasa toxunmamışam, zirvəni bir oktava aşağı aparmışam. Əsas yerində saxlanılır, zirvə bir oktava aşağı aparılır. Yenə eyni qaydada sayası olsaq, ara məsafəsində sayası olsaq, dönüm rəqəminin sayı 9-a bərabərdir. Və bu qaydada evdə qurmağı sizə tapşırıram. Diqqətinizə görə sağ olun.